Cabbar və baxırıq. Fitni səsləndirdi və bu maç başladı. Rəvanın futbolçuları pressing tətbiq edirlər. Çünki belə anlarda ələ alına biləcək top əks hücum deməkdir. Bu isə Rəvan üçün belə oyunlarda çox-çox vacib amildir. O ki, qaldı müdafiənin mərkəzində Ruslan Abışovla Vernidubun bir yerdə çıxış etməsinə az qala qol olacaqdı. Gözlənilmədən mənə elə gəldi ki, ötürmə düşünülmüşdü qapı önünə, ancaq az qala top qapıya gedirdi. Rəşad Əzizi də sanki çaşbaş qalmışdı. Topa baxırdı ki, nə olacaq, top qapının üstündən mi keçəcək? Tez də oynamaq olar. Məhz bunu eləyirlər qəbələli futbolçular. Qapıya zərbə vurmaq üçün hər cür imkan var. Ricardinho ötürməsi etdi, Sadiqov qapının üstündən keçdi top. Yaxşı düşünülmüş bir kombinasiya idi. Hər şeyi doğru etmişdilər. Sadəcə yaxın məsafədən Sadiqovun ayağının içi ilə vurduğu, bəlkə də dəqiqliyə hesablanmış bu zərbə qeyri-dəqiq oldu. Rəvanın müdafiəsi bəlkə də Azərbaycan futbolunda ən yaxşılarından biridir bu ana qədər. Nəyə görə mən məhz komandanı demirəm, amma müdafiəsi xeyli etibarlı müdafiəyə malik bir komandadır. Qəbələnin sol cinahdan hücumunu izləyirik. Arif Daşdəmirov, qarşısında bir futbolçu var, Məmməd Quliyevdir. Özü zərbə indirdi qapçın, kobud səhvi, Asif Məmmədov, amma offside oyundan kənar vəziyyət. Asif Məmmədovun görüşün 16-cı, 17-ci dəqiqəsində vurduğu bu top qeydə alınmadı. Bir daha izləyək. Offside, açıq aşkar offside idi. Zərbə olan məqamda Asif Məmmədov oyundan kənar vəziyyətdə idi. Aleksey Qayı görür, tribunadadır. Nuran Qurbanov onu edəcək. Ötürməsi alınmadı. İndi Ricardinho ilə hücum davam edir qəbələdə. Asif Məmmədov istiqamətinə ötürmə topu yaxşı saxlayır. Çox gözəl zərbə indirmişdi Asif Məmmədov, amma bu dəfə qapçı Rəşad Əzizli öz yerində idi və bu topu görürdü. Novruz Məmmədova top gəlib çatdı. Əla saxlayır Nuran Qurbanov. O da çevik futbolçudur. Zərbə vurmaq istəyir. Bir qədər rəlliyir, ancaq zərbəsi qapıdan aralı keçir. Bayaq da sən vurguladın ki, sadəcə adlar var Rəvanda. Bəli, son zamanlar statistikaya nəzər salırıq. Rəvanın buraxdığı xeyli qol var. Buna baxmayaraq, bütün bu qollar mən Rəvanın bəzi oyunlarını izləmişəm. İndi təhlükəli epizod yarada bilər. Zərbə vura bilmədi Rəşad Sadiqov. Təkrar zərbə üçün həmin nöqtəyə getmişdi. Dəqiqə və dəqiqə, dəqiqələr getdikcə kifayət qədər boşluqlar verirlər. Bəli, estetik bir zərbə ilə topu qapıya göndərmək istəyirdi Zenyov. Bəli, xeyli şanssız an yaşandı. Əlbəttə, biz də istəməzdik ki, Ruslan Abışov meydanı tərk etsin görüşün 27-ci dəqiqəsində, amma çox güman ki, oyunu davam etdirə bilməyəcək. Stankovic artıq hazırlaşır, formasını da dəyişib. Bəli, ayağı burada qaçdı, açıq-açıq göründə ayağı qaçdı və bundan sonra yəqin ki, ağırlar baş qaldırdı və əvəz etmə dediyimiz kimi qarşılaşmanın 29-cu dəqiqəsində Ruslan Abışovun yerinə Vaislav Stankovic meydana daxil olur. Məncə, analoji hal Ruslanla da baş verib, zədəsini sağaltsa da ağırlar ola bilər ki, qalır, hətta ağırmasa belə ola bilər və hücum qol vurmaq üçün əla bir imkan Zenyov, topu yaxşı saxladı, qol olmur, olmur. Mən fikir verdim, məhz Zenyov Rəşadı keçəndən sonra Rəşad qalxa bilmədi. Rəşad meydanda idi. Antonovun ötürməsini qeyd etmək lazımdır. Məhz öz futbolçusuna toxundu. Burada müdafiəçiyə 4 nömrəli futbolçu. Hücum sağ cinahdan davam edəcək. Urfan Abbasov, Zenyov, nominal forward kimi Aleksey Antonov çıxış edir. Ötürməsi Antonova yaxşı saxlayır. Zərbəsini də indirir amma Rəşad Əzizli. Rəşad Əzizli bu topu yaxşı özündə saxladı. Bir daha təkrarını izləyək. Arif Daşdəmirov, Asif Məmmədov, yenidən Arif Daşdəmirov, Antonov topu götürür. Arifə ötürməsi nedir? Arif ötürməsi, topu qalın çatmadı. Rəşad Sadiqov, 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 Zenyov! Xeyr, qol olmur. Qəbələ üçün, Qriqarçıq üçün, Azərkeşlər üçün uğursuz bir an. Bir daha baxın, Sadiqov əla pauza götürmüşdü. Bir hərəkətlə sanki çaşdırmışdı Rəvanın qapçısını da, müdafiəçilərini də. Lakin dirək qapçının ən yaxın dostu Rəşad Əzizlinin dadına çatdı. Zenyovun zərbəsində isə dəqiqliyi çatmadı. Oyunun son dəqiqəsində birinci hissədən söhbət gedir. Rəvan hücum etmək istəyir. Ramazan Abbasovun az əvvəl qüvvətli zərbəsi var idi. Lakin hələ ki müdafiədən çıxma haqqında düşünürlər. Səfiyyəl və Rəşad Əzizli. Zenyov, qol olar mı? Son anda Orxan Lalayev topu boş qaldı.
qapıdan çıxarır. Zeynovun zərbəsi də yaxşı alınmışdı. Lakin Orxan Lalayev Rəşad Əzlinin kobud səhvini düzəltməyə müvəffəq olar. Belə görünür ki, Rəvanın qapıçısı və müdafiəçiləri arasında biraz anlaşılmazlıq var. Bəlkə də bu epizoddan sonra Rəşad Əzizli top oyuna daxil etdikdən sonra görüşün baş hakimi birinci hissəni bitirəcək dediyim anda baş hakim Rauf Cabbarov birinci hissənin son fitini səsləndirdi. Biz də az sonra fasiləyə ayrılırıq və bir neçə dəqiqədən sonra sizinlə birlikdə olacaq. Heç yerə ayrılmayın. Sergey Zinyov olduqca vacib oyunçudur Qəbələ üçün, amma onun daha sonra meydanda olmaması, Samir Zərgərovla əvəz olunması bəlkə də bir qədər çətinlik yaracaq hücum xəttində. Amma birinci hissədən də izlədik ki, Sergey Zinyov birinci hissədə ilk 45 dəqiqədə o qədər də fəal deyildi. Görək Samir Zərgərov, Ravan Qriqarçukun etibarını necə doğrulacaq? 9 Nuran Qurbanov, 8 Məmməd Quliyev komandanın baş məşqçisi Bəhmən Həsənovdur. Oyunun baş hakimlərini də xatırladan qayda pozuntusu var mı? Hakim inspektor bugün Vüsal Əliyevdir. Affa nümayəndəsi isə Məmməd Əli Məmmədov. Bu oyunda artıq neçənci dəfədir ki, Rəşad Əzizli yerdə qalır. Qəbələnin qolu qeydə alınmır. Çünki meydanın bu hissəsində, qapçı meydançasında qapçıya toxunmaq olmaz. Qaydalar məhz belədir. Cərimə zərbəsi, Ricardinho qapıya doğru Rəşad Əzizli yerindədir. Meydanda mübarizə aparır. Hal-hazırda Yasin Həmid. İndi biz Ricardinho-nu topla görürük. Özü zərbə indirəcəkmi? Ötürməsini verir Asif Məmmədova. Topa çata biləcəkmi? Asif Məmmədov topa çatdı. Zərbəsini indirdi amma top qapı torunu yan tərəfdən sirkələdi. Çarpazdan elə bir zərbə vurmaq bəlkə də bir 50 zərbədən İkisi üçü düşsəydi qapıya, böyük bir iş idi. Yəni, həqiqətən çətin bir mövqə idi. Ricardinho topu saxlayır. Növbəti ötürməsi Arif Daşdəmirov. İki futbolçunun arasındadır. Nə baş verir? Oyundan kənar vəziyyət qeydə alınmışdı. Arif Daşdəmirov gəlir ekranlarınıza. Məncə, mübahisəyə açıq bir epizoddur. Fikrimi davam etdirəm. Bir daha baxaq, diqqətlə baxaq. Yox idi. Offside yox idi. Bunu bir mənalı şəkildə deyə bilərik. Rəvan Qəbələ ilə mücadilə aparsa da, hətta bəzi epizodlarda başa-baş mübarizə aparsa da, sonda elə bil tükənib, gücü tükənmişdi və məğlub olmuşdu. Sanki Rəvanın mübarizliyi bir qədər azalır, gücü sanki tükənir. Amma hal-hazırda cərimə zərbəsini yerinə yetirən futbolçu topqapdan keçdi mi? Keçmədi. Müdafiə oluna bilirlər Rəvanın futbolçuları. Qəbələnin təpkisi isə anbaan dəqiqə bə dəqiqə artır. Urfan Abbasov yerdə qalır. Qayda pozuntusu yoxdur. Hakimin qənaətinə görə müdafiədən heç cür çıxa bilmirlər Rəvanın futbolçuları. Stankovic ötürməsini eləyir. Rəşad Sadiqov. Sadiqov. Rəşad Sadiqov. Arif Daşdəmirov. Top toru yenə yanına sirkələyir. Arif Daşdəmirov bu epizodda ötürmə də verə bilərdi vaxtda. Bir daha izləyək epizodun təkrarını. Top xətti keçməmişdi. Bizim gördüyümüz rakursdan... Bir daha baxaq məncə bura, bir daha baxaq tələsmə. Çox çətin epizoddur. Çox çətindir. Daha bir epizod var, onu izləyək. Top ələ dəymişdi. Buna artıq şərt kimi demək olar. Bizatosnı 3 saniyə gecikdi. Məhz Yasin Həmid topu ələ keçirib, bəlkə də hesabı aça bilərdi. Antonov, Ricardinho, qapçıdan dönən top. Təkrar zərbə imkan verir Rəşad Əzizli, yaxşı oynuyor. Rəşad Əzizli yenə də zədələndi. Cərimə zərbəsini Rəşad Əzizli yerinə yetirəcək. Bir daha son təkrarını izləyir, Ricardinho. Zərbə indirdi, məhz Antonov topu yaxşı saxlamışdı. Sağ ayıq ilə zərbəsi. Rəşad. Samir Zərgərov isə... Bir daha izləyək epizodun təkrarını. Samir Zərgərov açıq ayaqla gedirdi. Rafael Santos, Ermin Zets, Dodo və Aleksey Qayın yoxluğu xeyli təsir edir Qəbələnin oyununa. Bəlkə də bu futbolçular bugün meydanda olsaydı, Qəbələ daha... Fərqli oyun nümayiş etdirərdi. Həmçinin qeyd etmək lazımdır ki, Məhəmməd Mirzəbəyev də yoxdur bugün. İndi təhlükəli zərbə indirmişdir Elbin Camalov, amma Rəşad Əzizli ikinci cəhddən bu topu özündə saxlaya bilir.
Hər halda bu epizodda qolsuz başa çatdı. İndi Rəşad Sadiqov topla irəliyir. Rəşad Eyyubov. Saçına ötürmə. Asif Məmmədov özü zərbə indirəcəyimi. Bir futbolçudan keçir Asif Məmmədov. Gol! Gol! Qarşılaşmanın 80-ci dəqiqəsində nəhayət Qəbələ Asif Məmmədovla istəyinə çatır. İlk hissədə Asif Məmmədovun qolu qeydə alınmamışdısa, az əvvəl cərimə meydançasında yıxıldıqda ona simulyasiyaya görə sarı vərəqə verilmişdirsə də, nəhayət 80-ci dəqiqədə Asif Məmmədov istəyinə çatır. Həm Qəbələ, həm Qriqarçuk bir qədər rahat nəfəs ala bilərlər. Azlıqda mübarizə aparmaq elə də asan deyil. İrəliyə doğru Rəşad Eyyubov topu saxlaya bilmir. İstədiyi kimi Nurlan Novruzov sanki zədələndi, topu bıraxdı. Hakim isə davam işarəsi verir Rəşad Eyyubov. Xeyr, Orxan Lalayevlə mübarizədən qalib ayrıla bilmir, hücum isə davam eləyəcək. Rəşad Sadiqov ötürməsini etdi, Ricardinho hücuma qoşulub. Orxan Lalayevlə mübarizədən qalib ayrıldı Ricardinho, cərimə meydançasına daxil olur, ötürməsini edir, 2-0! 2-0 qarşılaşmanın 85-ci dəqiqəsində Aleksey Antonov bugün o da adlı qol vuranlar siyahısına yazdırır. Həm yerlisi Roman Qriqarçuku sevindirir. 85-ci dəqiqə, 2-0. Aleksey Antonov'un da özü gülür. Əla presik tədbiq edir Asif Məmmədov. Antonov, Məmməd Quliyevlə birə-bir mübarizədə Antonov topu özündə saxlaya bilir. Künc bayrağına tərəf gedib, rahatdır. Saniyələri udur. Qəbələnin futbolçusu bu dəqiqədə Rəşad Eyyubov, Ricardinho ötürməsini edir. Rəşad Sadiqov zərbə! Fantastik bir gol ola bilərdi, ancaq tir ona mani olur. Təkrara baxın, Ricardinho da ötürmə alır. Rəşad əla bir zərbə, qapı tiri. Bu dəfə onun gol sevincinə mani olur, ancaq zərbə özü mükəmməl alınmışdı. Əziz topu itirir. Rəşad Eyyubov, Rəşad Sadiqov irəlilədikdə hakim bu an pitini səsləndirir. Qəbələ bugün Topaz Premier Ligasının 30-cu turu çərçivəsində özünün 5 oyunluq qələbəsizlik seriyasından sonra nəhayət 3 xalı qazanır və turnir cədvəlindəki xallarının sayını 46-ya çatdıraraq 4-cü pilləyə yüksəlir, hörmətli tamaşaçılar.